Bundan əvvəl dəfələrlə fərqli videolarda Quranın ayələrinin səslərlə özünü ifadə etməsindən danışmışdıq. Hər bir ayədə ərəbcə kəlmələr o qədər dəqiq, qüsursuz seçilib ki, hər hansı bir ayəni oxuyanda o ayənin əslində nədən bəhs etdiyini oxunuşundakı səs ilə özünü ifadə etməsindən anlayırsan. Buna örnək məsələn Loğman surəsi 14-cü ayəyə baxaq. 4-5 cümlədən ibarətdir. Bu cümlələr arasında belə bir cümlə işlədilir. Anası onu çətinlik üstünə çətinliklə günbəgün zəif düşərək bətnində daşıdı. Ayəyə baxanda görürük ki, bir ananın çətin anından, sıxıntısından danışılır. İndi həmin bu ayənin məhz bu çətinlikdən bəhs olunan hissəsinin ərəbcəsini oxusaq, "Bivəlidəyhə həmələthu ummuhu" deyə başlayır və çətinlik üstünə çətinlik, sıxıntı üstünə sıxıntı deyəndə isə vəhnən alə vəhn deyə ifadə olunur. Fikir sanki ayə oxunuşu ilə bizə o sıxıntını anladır. Bu birbaşa heyfslənmə, çətin anda bir insanın çıxardığı səsdir. Hətta başımıza bəla gələndə belə istəmədən vay vay, vah vah kimi heyfsləndiyimizi qarşıdakı insana ötürmək üçün çıxardığımız səslər var. Başqa bir örnək Məsəd surəsi, yəni məşhur adı ilə Təbbət surəsi. Bu surədə təməl olaraq Əbu Ləhəb və arvadının